Bugün biz işğaldan azad olunan Kəlbəcər rayonuna rahat baxa biliriksə, buna görə həmin torpaqların hər qarışı üçün sağlamlığından keçən qazilərimizə, canından, arzularından keçən şəhidlərimizə borcluyuq. Kəlbəcər uğrunda gedən döyüşlərdə şəhid olan daha bir qəhrəmanımız isə 21 yaşlı Məhəmməd Abdullayevdir. Şəhidliyindən sonra Kəlbəcərin işğaldan azad olunmasına görə medalı ilə təltif olunan qəhrəmanımızın döyüş yoluna nəzər salaq. Valideyn üçün övladının döyüşdə olmasını bilmək, hətta o döyüşü canlı izləmək belə asan deyil. Məhəmməd döyüşə Mirov istiqamətində yol almışdı. Ona görə də ailə döyüşü öz həyətindən izləmək imkanına malik idi. Dağlara belə baxdım, Qoşqar boyu. Atışma gedirdi. Mirova doğru. Məhəmməd də, şəhidimiz Məhəmməd də 7 qardaş deyilən dağın 5-ci qardaşından Kəlbəcərə doğru getmişdi. Yəni, müharibənin gedişatına buradan durub biz atasından ikimiz də baxırdıq. 21 yaşlı Məhəmməd cəmi 2 ay idi ki, arzusunda olduğu hərbiçi formasını geyinib, ordu sıralarında müddətdən artıq hərbi qulluqçu işləyirdi. Mühəndis böyük olub, min axtaran istəkanlı verə bir şey. Yol açıbdı, geri dönmədən geri bir əlin. Orada şahid olub. İki bazının tək qardaşı vaxtı ilə qarşı postdan durub həsrətlə baxdığı Kəlbəcər uğrunda canından keçdi. Məhəmmədgil artıq erməni postu zonasında qalmışdı, ermənilərin zərhədində. Dekabrın 5-də bizə məlumat gəldi ki, şəhidimiz Füzuli rayonunun DNT analizindədir. Ölümündən sonra Məhəmməd Abdullayev Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif olunub. Ruhun şad olsun cəsur hərbiçi. Toğrul Məmmədov, Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Daşkəsən.